Azərbaycanda 7 noyabr parlament seçkilərindən sonra vətəndaşların demokratik hüquq və azadlıqlarının məhdudlaşdırılması daha da güclənib. Bu zaman əhalinin hüquqlarını müdafiə edən vətəndaş cəmiyyəti fəalları özləri də təzyiqlə özləşiblər. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun ofisində bugün keçirilən dəyərmi masada səslənən əsas fikir bundan ibarət olub. Siyasi Azadlıqları Müdafiə Alyansının koordinatoru Anar Məhmədli hüquq müdafiəçilərinə qarşı təzyiqlərə sübut kimi hüquq müdafiəçisi Vidadi İskəndərova qarşı cinayət işini və Leyla Yunusun rəhbərlik etdiyi Sülh və Demokratiya İnstitutunun binasının sökülməsini qeyd edib. Onun fikrincə demokratik azadlıqlara qarşı kütləvi təzyiqlər, o cümlədən mülkiyyət hüququnun pozulması gələn ilin may ayında Bakıda keçiriləcək Eurovision 2012 mahnı müsabiqəsinin ideyaları ilə bir araya sığmır. Məhmədlinin sözlərinə görə son illər 20 minə yaxın ailənin mülkiyyət hüquqları pozulub, 2013-cü ilədək isə bu rəqəm 60 minə çata bilər. O, hakimiyyəti bu özbaşınalığa son qoymağa və vətəndaşlara heç bir siyasi ayrı seçkilik olmadan adekvat kompensasiyalar ödəməyə çağırıb. Hüquq müdafiəçiləri Sülh və Demokratiya İnstitutu və onunla birlikdə ofisindən məhrum olmuş digər iki GHT ilə həmrəylik əlaməti olaraq sökülmüş binanın yerində rəmzi aksiya keçirmə niyyətindədirlər. İnsan Hüquqları Klubunun koordinatoru Rəsul Cəfərov təhlükəli tendensiya hakimiyyət yönlü siyasətçilərin sosial şəbəkələrə məhdudiyyətlər tətbiq edilməsi ideyalarının səsləndirilməsi ilə bağlı narahatlığını ifadə edib. O həmçinin hakimiyyətin Aşpanın Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi Kristof Strasserə viza verilməməsini tənqid edib. RATİ direktoru Emin Hüseynov Azərbaycan hakimiyyətinin əcnəbilərə viza verilməsi qaydalarını getdikcə daha da sərtləşdirilməsinə diqqət çəkib. İndi əcnəbi vətəndaşlardan viza verilməsi üçün ən az 3 gün oteldə qalma haqqının ödənilməsi barədə arayış tələb olunur. Məsələ ondadır ki, Azərbaycanda cəmi bir neçə bağlı otel əvvəlcədən elektron ödəmə sisteminə qoşulub. Bu məhdudlaşdırıcı tədbirlər Eurovision müsabiqəsinin və Avropa Yayım Şurasının sərhədləri sərbəst keçmə prinsiplərinə ziddir. Hüseynov belə hesab edir. Hüquq müdafiəçiləri jurnalistlərin və qonaqların ölkəyə sərbəst gəliş-gedişini təmin etmək məqsədi ilə viza rejiminin sadələşdirilməsinə nail olmaq niyyətindədirlər.